Yolun üzerine yaxınlaşanda iki istiqamətə bölündük. Yol təpənin arası, məsələn, texnikalar vasitəsilə açılıb yol çəkilib. Həsənov elçinlə mən yolun o birbaşa düşəcək istiqamətinə doğru yaxınlaşdıq. Əlimizdə qumbaralar var, 4 dənə ehtiyat cibimdə var, 2 dənə üzərimdə var. 2 dənə qumbara Həsənov elçin tulladı, 2 dənə qumbara mən tulladım. Yol boşluğudur, qabağımı çökəkdir, bir 3 metr çökəkliyi var. Görmürük heç kəsi, biz yüksəkdə olduğuna görə hərəmizə 2 dənə qumbara tulladıq, bir 10 metr yaxımızda çökəklikdir. Qumbaraları tulladıq və bizim 7 nəfər heyətimiz, 7 nəfərimiz solumuzdan bir xəttə düşəsidirlər. Yəni qaça-qaça planlamışıq ki, budur. Necə bunların qarşısını alacaq? 2 dənə granat, mən 2 dənə granat Həsənov elçin tullayarkən granatlar partladı, yola düşdük. Yola düşdük deyərkən, yəni yola özümüzü tulladıq o. Üsrumla. Düşdük yola və sola doğru qarşımızda 2 nəfər uzanıb, granatlar partlayıb, qəlpə tutub və sola doğru düşmən qarışqa topası kimi yolun üzərində. İlk sola dönüb atışım, yəni 15 metrədən oldu üz-üzə, bir cüssəli birini arxadan vurdum, üz-üstə yatdı. Soldan düşən 7 nəfər yoldaşımız şok atışından düşdülər yola. Həsənov elçindən yan-yana yolun üzərində bir 200 metr məsafədə artıq qabağımızda elə bil ki, təlimdəsən, qabağında taxta hədəflər var və vurmalısan hədəfləri onluqdan. Ən uzaq məsafə 50 metrdir, ən yaxın məsafə 15 metr, 10 metr. Düşmən məhv olunur necə lazımdır. Yəni, qürur verici bir andır ki, düşmənlə 15 metr, 10 metr məsafədə yolun üzərində üz-üzə döyüşmüşük. Və bu döyüş gedə-gedə soldakı yoldaşlardan düşdü. Bir nəfər bizim zabitimiz sağıma keçdi, bir nəfər gizir yoldaşım xidmətdədir yanımda və Həsənov elçin qazimiz yanımda. Yolun üzərində bir xəttə gedirik və müəyyən yoldaşlarımız yolun solunda qayalıqdan atəş açırlar kolluqlara doğru. Xırda moruq kollardır. Qabağımızda artıq düşmən məhv olunub. Gördüyümüz bu 40 saniyə, 30 saniyə, 25 saniyə ərzində, maksimum 40 saniyə ərzində gözümüz görənin hamısını məhv eləmişik. Yolun qırağında sağ tərəfində xırıq torpaqdır. Kiçik bir, belə götürək də, hansısa bir texnika vasitəsi ilə yüngül bir qazıntı iş aparıblar. Bir yarım metr dərinliyində, 40 saniyə dərinliyində, amma müəyyən bir şeydədir. Düşmənin o sağ qalanları o qaçıb ora giriblər. Biz artıq ayaq üstü olanları vuranda gözümüzdən qaçanlar ora girib də. O an elə bir andır ki, yəni o anda artıq göz də müəyyən bir şeyi görmür. Sonradan fikirləşirsən ki, bu necə qaçdı girdi bura. Və başladılar avtomatı qaldırıb atış eləməyə bir 20-25 metr məsafədə. Ayaq üstə gedirik, avtomatı qaldıran olan kimi atış eləyirik əlindən. Düşür əllər. Və Həsənov elçin yenə 2 dənə qranat tullamağa çalışdı, həmən yerə çatmadı qranatlar. İndi öz-özümə təsəvvür edəyəm ki, qranatı atır, əynimizdə təhcizat qranat 35-40-25 metr məsafədə atılmalıdır. İndi lap incəliyinə, dəyəkliyinə getmirəm, müəyyən ata biləcəyən qədər. Həmən vəziyyətdə əlində silah, döyüş gedir, kaska, nagurunik, onun bizə qarşı olan məsələn, məhdudiyyətləri, yəni təhcizatın və qranatı normativa uyğun atmaq olmur təbii ki. Qranat satmadı. 2 dənə qranat özümə də şübhələnim. Nüjenli qabağımızda qranat partlayıb. Heç bir şey, bəlkə də dəyib hiss eləmirik. Qoruyucular var əynimizdə. Nagurunikimizin dəmirləri, yəni güllədən, qəlpədən qoruyan hissələri var. İrəliyirik. Böyrümdə bir zabit yoldaşım var. Hal-hazırda xidmətdədir. Adını demək istəmirəm, amma qəhrəman yoldaşlarımızdan biri. Bunun ayağı sürütsə, yıxıla. Fikirlər gördüm ki, yıxıldı. Həqiqətən də bütün yoldaşlara mən tərəfindən hər zaman çalışmışam, hörmət eləyim, hörmətini saxlayım. Böyüklərimizin böyük kimi, kiçiklərimizin kiçik kimi. Bu yıxılanda daha belə bir söz var, ölmək ölməkdir, xırıllamaq nə demək. Bir dənə qranatım çıxartdım, cibimdə var. Bir dənə götürdüm, qranatı çəkdim, artıq bir 20 metr məsafə, 5-6 addım atandan sonra yüngül bir əl buraxınışından qranatı buraxdım. O, həmən çökəkliyə doğru. Qranat partlayandan sonra qaçaraq üzərlərinə gedib bir dənə darağı boşaltdım düşmənin üzərinə.
Və həmən yerdə 9 dənə düşmən cəbərmiş vəziyyətdə həmən dairənin içində qaldı. Və həmən yerdə düşmənin 4 dənə pekası var idi. Üzərlərində 250-lik seplə açıq vəziyyətdə. İkisinə güllə dəymişdi. Bizim atdığımız atışlar nəticəsində güllə dəymişdi. Yararsız hala düşmüşdü. İkisi yararlı haldaydı. Birini Ağayev Elmin götürdü. Orada olan yoldaşlarımız bilir. Birini Rəşidov Tural rəhmətlik götürdü. Qəhrəmanımız. Həqiqətən də çox mərd qəhrəman oğlu idi. Allah onun ailəsinə can sağlığı versin, evlatlarına can sağlığı versin və valideynlərinə Allah səbir versin. Ağayev Elmindən Rəşidov Tural rəhmətlik götürdülər 2 dənə pliyamotu. Və sağımda olan komandirimin göstərişi oldu ki, Əskərov, sol qabaqla irəliyirsən, əlimdə yüngül silah da avtomatdır. Düşmən 4 yol tərəfdə daha çoxdur. Qabağımızda kəskimədə, ora cəmləşmə əsas yeri ora çıxıb da yolları. Ora doğru hərəkət edirik və yolun qırağında bizim dədə-babadan qalma, çaydaşı ilə hörülmə, iki otaqlı nəsə bir tükan kimi, astanovka kimi üçmüş vəziyyətdə bir şey var. Şübhələndiyim odur ki, onun arxasında və yaxud içində olar. Hansısa bir düşmən əskəri çıxıb ani atış eləsə, birimizi və ya bir neçəmizi vura bilər də. Yəni, ayaq üstü açıq hədəf gedirik. Kolların içindən müəyyən hədəflər çıxdı, məhv elədik. Və yolun üzərindən qalxanlar oldu, bir 100-150 metr məsafədə məhv etdik. Yaxınlaşdıq həmən yerə, Rəşidov Tural sağımla gəlir, yolun tam ortasından. Kolların içində artıq orada döşdə moruq kollardır, havaqca qismət olar həmən yerdə çəkiliş eləyərik. Tam dəqiqliyinlə göstərəm ki, harada nələr eləmişik. Bir 10-15-ə yaxın moruq kolunun içində gizlənən düşmənin əskərləri. Bunlara açıq hədəfdir. Bir yoldaşımız var, bir 7 dənəsini orada vurdu. Hal-hazırda xidmətdədir, bayaq o yoldaşlarımızdandır. Allah xidmətində uğurlar nəsib eləsin. 7 nəfərə yaxın elə özü məhv elədi. 2-3 nəfər yolun qırağından qaçır. Yolun qırağında su kanalı kimi cığır var, içində artıq moruq kolları çıxıb. Rəşidov Tural rəhmətlik pliyamotla, düşmənin pliyamotundan bir neçə güllədən biri də traser mərmidir. Atışlar elədi bunların üzərinə. Mən də qaldırdım silahımı, 2-3 nəfər həmən istiqamətdə rahat şəkildə 150-100 metr məsafə qaçırlar zaten iməhliyə-iməhliyə. Vurduq, yatdılar və puşlatdandan, o geyimindən başladı tüstü gəlməyə. O traser mənimlər gelib qalıb içində tüstüləməyə başladı. Sağa doğru burulduq, həmən yerdə bir az var. Başına Behbudov keçdi onun arxasına. Açıldıq sağa doğru ki, 3 dənə BM-21 dediyimiz qrat raket kompleksi. Hazır vəziyyətdə düşmən qoyub orada. Ətrafında böyük akoplar və biz sönüb həmən istiqamətə atışlar edəndə artıq düşmən, o bizim qabağımızdan qaçan düşmən başladılar orada saxnaşmaya düşməyə. Rəşidov Tural rəhmətliyə dedim ki, raketin arxasından, qıratların arxasında qırmızı işarələr var və bilirəm ki, onun arxasında barıt olmalıdır. Dedim, çalış arxasına atış elə, ya özü partlasın ətrafında yerləşənləri məhv eləsin və yaxud mərmisi bir işimizə yarısın. Pliyamotu qoydu, başladı qıratın üzərinə atış eləməyə. İndi mərmilərdən biri onun arxasına hara dəydi, necə dəydi, 60-70 metr məsafədə mərmi çıxdı öz buraxıcı yerindən, haradasa bir 2 metrə yaxın mərmidir. Mərmi çıxdı ancaq asusuz, balvanka kimi də gözümün qabağında görürəm, bir turba kimi çıxdı, tüstülüyə, düşdü qabağa, başladı fırlanmağa. Ətrafı akoplardı, yüngül dərə yatağında yüngül bir torpaq topası da var. Başladı fırlanmağa, ağ tüstü verməyə. Bu həmən vaxtı elə bil ki, arı yuvasına bir çöpünən bir uşaq vaxtı ki, necə gedirik, arı, bir mədimazarıq edirik də heyvanlara qarşı, arı yuvasını elə bil qızışdırdın. Düşmən başladı çaxnaşmağa, qarşımızdan qaçıb oraya yerləşəndə. Valla, tam səmimi deyirəm, vura bildiyin qədər vurdu 60 metr məsafədə. Qalxan vurulur, 9 nəfər atış eləyir, qalxan vurulur. Bir onlarla orada hədəf vurduq ki, yatdı.
qalxıb irəliləmək istəyən, əraziyə qaçmaq istəyən bu bizim vurduğumuz idi. Və bu proses gedişatında bizim həmən yüksəkliyin yolun sağ istiqamətində yüksəklikdə yoldaşlarımız var idi. Əlaqəyə çıxdıq ki, bəs oradan da dərə yatağına doğru hücum eləsinlər. Biz buradan bir xəttə, oradakı olan 8-9 nəfər heyətimiz də oradan hücuma keçsin. Artıq dedilər, biz oradan hücuma keçmişik, qıratlara doğru hücum eləyirik. Bizə kömək gəlir. Füzuli rayonunun mərkəzində döyüşən bir taburumuz. Tabur komandiri Vətən müharibəsi qəhrəmanıdır. Allah canını sağ eləsin. Qəhrəman, Vətənin qəhrəman oğullarındandır. Həmən yoldaşımızın idarə etdiyi şəxsiyyəti, öz tabiçiliyində olan şəxsiyyəti bizə köməyə gəlir. Artıq texnikalarla gəldilər bizim yanımıza, həmən yüksəklikdə sağda, solda açıldılar. Amma o, əsas 18 texnikadan xəbərimiz yoxdur. Biz qarşımızdakılarla məşğuluq. Və gələn yoldaşlardan da yaralananlar oldu o istiqamətdə. Bizim Quliyev Akşin həmən sağ istiqamətimizdən hərəkət zamanı snayperindən vurulmuşdu. Snayperindən vurulmuşdu, şəhidlik zirvəsinə ucaldı orada. Yəni, düşmənin üzərində bir qəhrəman kimi irəliyərkən şəhid oldu. Bir yoldaşımız hal-hazırda xidmətdədir, mənlə eyni qrupdaydı və bu gün də xidmətdədir. Qulağından, sağ qulağından vurulmuşdu, qulağının dibindən, qulağını dəlib keçmişdi, güllə kaskasını dağıtmışdı. Bir yoldaşımız qarnından vurulmuşdu, sağda, yüksəklikdə. Çünki açıq ərazidir, üz-üzə döyüşdü. Düşmən də təbii ki, artıq qıratların yanında yerləşib, öz, bizim yoldaşların hücum istiqamətində müdaxilə eləmək istəyir. Yəni, özünü qorumaq çalışır. Və orada müəyyən yoldaşlarımız var, sonradan söhbətlər əsnasında bəlli oldu ki, bir 30-a yaxın orada elə bizim 8-9 nəfər heyətimiz, digər yoldaşlarımız düşməni məhv eləyiblər və bir yoldaşımız qarın nahiyəsindən yaralandı, hal-hazırda xidmətdədir. Onun o qoruyucu dəmirini güllə dələrək qarın nahiyəsini dağıtmışdı. Əməliyyatlar oldu, müəyyən əməliyyatlar həkimlərimizin səyi nəticəsində bu gün həyatdadır. Allah canını sağ eləsin. Bir bizə köməyə gələn yoldaşlardan bir yoldaşımız, əskərimiz, pilyamotçumuz Sənə nahiyəsindən vurulmuşdu. Sonradan bildiyi onu. Və biz öz öytəmizə düşəni orada edərək, yəni bir yolun üstündə 8-10 dəqiqə müddətində bir 80-ə yaxın düşməni ən uzaq məsafə 60-50 metr olmaqla və ən yaxın məsafə 15 metr olmaqla bir yolun üzərində məhv elədik. 9 nəfərə. Və heç üzərimizdə olan zabitimiz məruz elədi, komandirimiz bizə, tabiçində olduğumuz komandirimiz məruz elədi yuxarı komandirlərə ki, düşmən məhv olunub və heç bir itkimiz, heç bir şəhidimiz və yaralımız yoxdur. Geri çəkilmə əmri gəldi yüksəkliyə doğru və biz təbii ki, məhv elədiyimiz düşmənləri sayaraq və rabitə vasitəsinin üzərlərində olub-olmamağını yoxlayaraq, müəyyən kontrol atışlar edərək, təbii ki, orada müəyyən yaralılar qalmışdı. Başından Behbudov Cavid 2 nəfəri başından vuraraq yəni, həyatına son qoydu. Çəkildik geri və bu proseslərdə, gedişatda bizim sağdan yoldaşlarımız döyüşdə idilər. Və gəldik həmən başlanğıc nöqtəsinə, çəkildik öz yüksəkliyimizə doğru, sola doğru. Məlumat verdik ki, mövqeylərimizdəyik. Düşmən artıq bu vaxt ərzində bizim solda olan yoldaşlarımız, ilk silsilənin tam solunda olan yoldaşlarımız artilleri ilə əlaqə qurmağa çalışırdılar. Həmən istiqamət artilleriyə yönləndirsin və komandir heyətini daim məlumatda saxlayırdılar ki, yəni düşmən hansı fəaliyyəti göstərir orada. Yerləşdik düşmənin fəaliyyəti olmuşdu ki, texnikalara dolaraq Cəbrayıl istiqamətinə çıxmaq. Yuxarıda məlumat olmuşdu ki, qoy texnikalara minsinlər, biz onları marşrutda hərəkət edərkən sürprizlərlə qarşılayacaq. Və biz artıq mövqeylərdə oturmuşuq.
Digər yüksəklikdə sağ tərəfdə yoldaşlarımız oturub, yaralılarımız təxliyə olunub. Və düşmən həmən vaxt ərzində başladı sol istiqaməti 82-lik minamiyotlarla atəşə tutmağa. İndi kimin qisməti harda, necə, onu bilən Allahdır. Düşmənin Ural tipli avtomobilləri dərə yatağından çıxaraq xarabalıqlara doğru hərəkət etdikdə yol üzərində artıq bizim bir Zenit raket kompleksindən bir heyətimiz var idi. Qazimizdi. Bu birinci gələn texnikanı vurdu yerində. Orada görürsən texnika necə yanır, insanlar düşmən nə tər məhv olur. Müşahidədəyik. 700-800 metr məsafədir. Düşmən uzaqlaşmağa çalışır artıq. Və biz də komandir, yanımızdakı yoldaşlar komandirlərlə daim əlaqədədirlər. Məlumat verirlər. Hansı istiqamətdə geri çəkilirlər. Düşmən geri çəkilir. Həmən istiqamətdə düşmənin 8 dənə dolu uralı, şəxsiyyət dolu uralı vuruldu. Dolu uralları vuruldu. Yerdə qalan heyəti çox bir ara məsafəsi açar. Uca axşama doğru irəliyirdi. Hava tez qaralır, oktyabr ayıdı. Rəşidov Tural düşməndən götürdüyü pilyamotla qalxmış öz mövqeyinə və atışlar eləyirdi. Orada minamiyot yaxın bir məsafəyə düşərək qəlpə partlayış nəticəsində qəlpə yaralanmasından dünyasını dəyişdi. Yoldaşımız, dəyəri qardaşımız Rəşidov Tural, Allah rəhmət eləsin. Və iki əsgərimiz orada şəhid oldu. Mənim qrup komandirim orada ağır yaralandı başından, çiynindən. Həsənov Elçin orada ağır yaralandı. Sağ istiqamətini demək olar tam qəlpə ilə dolmuşdu. Köməkliyimiz təbii ki, yaralılarımızın yerində və şəhidlərimiz isə ilkin olaraq yaralılarımızı çıxartdıqdan sonra oldu. İndi bir söz deyəcəm, Həsənov Elçinin təxliyəsini qrup komandirimi gördüm, sanitarımız, hal-hazırda xidmətdə olan bir yoldaşımız təxliyə edir, artıq fərqi sarğı paketlərlə bağlayıb yaralarını, iynə vurub, köməkli eləyib ağrı kəsizlər. Yəni özü yeriyə bilir, gedir. Təbii ki, pis bir təəssüratdır da. Qrup komandiri döyüşdə özünə ən yaxın bildiyin adam, döyüşçü və güvəndiyin bir insan döyüş meydanını tərk eləyir, yaralanıb, istər-istəməz orada biraz hisslər oyanır insanın içində. Və bu zaman gördüm adaşım və bir nəfər bizdə yoldaş var, onun da adı Fəriddir və başdan vurguladığım kimi Ağayı Fərid, Həsənov Elçini iki Fəridlər təxliyə edirlər. Biri sol ayağından götürüb, biri isə sol çiyindən arxadan götürüb. Sağdan götürən yoxdur, biraz cüssəli yoldaşımızdır Həsənov Elçində, kök idi. Dolu bədən quruluşdudur. Mən də yaxınlaşdım, yəni kömək olsun, sağ qolunu atdı boynuma. Üç Fəridə bir Həsənov Elçini başladıq. Öz silsilədən bir müəyyən bir məsafə, 600-700 metr məsafəni yola doğru düşürməyə. Artıq arxaya məlumat verilib ehtiyata ki, texnikalarımız gəlsin, sanitarkalarımız gəlsin, yoldaşlarımızı təxliyə eləsin. Düşürərkən əlimi atdım bunun sağ remin nahiyəsinə, bağırtı başladı, gördüm ora yaşdı. Demək olar, qan, bütün kürək, ayaq, bədən nahiyəsi qandı. Yəni, burada mümkündür, təxliyə eləməliyik. Özü də bunu bilir. Yəni, yaralanan şəxs bilir ki, nə olur olsun, yoldaşlar onu döyüş meydanından sağlam çıxartmağa çalışır. Təxliyə elədik, yolun üstünə gətirdik. İynə vurulmuşdu ağrı kəsici və qrup komandirimin yanında nasılıqıya uzatdıq. Sanitarkamız təxliyə zamanı apararkən Həsənov Elçin bir sözü oldu, qayıtdı. Mən yaralanmışam, ən azından sağam. Özünüzdə müğayyət olun. Yəni, həqiqətən də növbəti döyüşlərdə bizi hansımızı nə gözlədiyi bəllidir. Bir dənə arzumuz var ki, yəni, ən azından ailəmizin üstə şəhid kimi qayıdanda sağlam bədənimiz bütöv qayıtsın. Sifətimiz tanınacaq halda olsun.
Yəni mənim arzum olub. Gəldim oradan, qayıtdıq yenə yüksəkliyə doğru, şəhidlərimizin çıxarılmasında köməkli elədik 3 şəhidimizin. Şəskər, bir gizirimiz Rəşid Oturalı. Gətirdik yenə bizim təxliyə qruplarına yanına. Təxliyə olundu. Ağır bir hiss idi. Həmən gecəni mən ağladım. Niyə ağladım? Yəqin ki, ailə üzvlərindən də, yaxınlarından da kimsə baxacaq. Yəni, insanın gözünün qabağına gələn subay bir yoldaşımız şəhid olanda fikirləşirik ki, yenə subay idi. Amma ailəli, yəni onun bir yerdə yaşadığımız yoldaşımız idi. Ailəsini görürdük hər gün, bizim ailəmiz. Bir qardaş kimi bir yerdə, hər birimiz bir yerdə yaşayırıq. Yəni, gözümün qabağına ailəsini, körpə evladlarını, 3 oğlan evladı var. Allah sağlam canla boya başa çatdırsın inşallah. Atalarına layiq evladlar olsun inşallah oğulları. Gözümün qabağına gəldi, istəsəməz. Özümdən bir ixtiyar insanın gözü yaşarır. Qəribə hisslərdir, dillə ifadə olunmayacaq hisslərdir. Bundan sonra gecəni orada olduq və səhər saatlarında demək düşmən orada artıq tamamilə məhv olmuşdu. Yerdə qalan heyət Füzuli rayonu mərkəzinə doğru qaçaraq pərəkəndə şəkildə az bir qismi o heyətin çəkilmək istəyirdi və artıq Füzuli rayonu mərkəzində bizim döyüşçü qardaşlarımız var idi və onlar da ağır döyüşlərdə həmən geri çəkilən düşməni təbii ki məhv elədilər. Səhəri Füzuli rayonuna bizim daxili qoşunların müəyyən bir heyəti gəldi. Bizim yanımıza gələrək Füzuli rayonunun müəyyən ələ keçirilmiş yüksəkliklərində yerləşməli idilər. Və biz növbəti tapşırıqlara irəliləməli idik. Bizə gələn yoldaşlardan sağ tərəfdə qıratların yanında şəhid olanlar oldu. Hüseynov Talih orada yaralanmışdı. Müəyyən bir kanalda öz döyüş yolundan danışıb. 4 dənə güllə dəymişdi onun döş qəfəsinə, sinəsinə, qarın boşluğuna, ayağına. Gələn heyətin də bizə çox böyük kömək. Biz sayımız az idi təbii ki. Az bir yolda qüvvə ilə düşmənə müqavimət göstərirdik. Gələn yoldaşlarımızın çox böyük köməkliyi oldu. Allah hər birinin canını sağ eləsin. O yoldaşlardan bugün xidmətdə olanlar çoxdur. Və hər an vətənin uğrunda, torpaqlarımız uğrunda canlarını əsirgəməməyə hazırdılar. Və səhəri bizə həmən istiqamətlər artıq tamamilə düşməndən təmizlənmişdi. Geri çəkilmək, müəyyən bir istiqamətə çəkilmək tapşırığı verildi. Və bizim daxili qoşunların gələn heyəti yerləşdirildi yüksəkliklərdə. Digər bölmələrimizdən təbii ki, onların yanında ərazini bildiklərinə görə və kömək məqsədi ilə qalan yoldaşlarımız oldu. Və biz çəkildik müəyyən bir istiqamətdə, müəyyən bir rayona. Qida ilə ondan sonra hamamla təmin olunduq. Artıq çox uzun müddət idi, çimmirdik. Tər insanın bədənində quruyur, gecə soyuq, toz. Ayaqlarımızın demək olar ki, patinkanın boğazı dediyimiz yerdə artıq yaralar əmələ gəlməyə başlamışdı. Yeni geyimlərlə təmin olunduq. Təchizatlarımız, sıradan çıxan təchizatlarımız yenilərlə təmin olundu, əvəzləndi. Və Xocavənd istiqamətinə hərəkət elədik. Hərəkətimiz Ağbulaqdan Zoğal Bulaq kəndi və ya səhv deyərəm Zoğallı kəndi, belə bir kənd var. Xocavəndin Azıq mağarasına yaxın bir kəndlərdəndir. Həmən istiqamətə irəlilədik. Ayın 19-u, 20-si, 21-i və çox düşmənin heyətindən qarşılaşdıq. Yəni, təmasda olduq, 300-500 metr. Məhv elədiklərimizi məhv elədik, qaçanlar qaçdı.
texnikalarını təbii ki qoyaraq qaçırdılar, əllərində olan silahları qoyaraq qaçırdılar, əraziyə tökərək qaçırdılar. Və biz də düşmənin artilleriya ateşlerinə çox məruz qaldıq və bu döyüşlərin gedişatında bizim sanitarımız Şixaliyev Fariz, xüsusi vurğulamaq istəyirəm, o tibb məntəqəsinin giziri idi. 2014-cü ildən mənlə bir yerdə xüsusi təyinatlıya gəlmişdi, bir yerdə kurs keçmişdik. Onun da öz ixtisasına görə çox böyük qəhrəmanlığı olmuşdu ki, bugün onun döyüş meydanından çıxartdığı çox qazilərimiz həyatdadır. Yəni, təsdiqləyərlər mənim sözümü. Və qarşılaşdıq döyüş meydanında, biz kəndə doğru hərəkət edəndə. Düşmənin də artilleriyası, demək olar bir yerdə kəndin adı yadımdan çıxıb Edirli və ya səhv deyərəm kəndin adını. Səhər saat 8-dən hava şıxlaşanda düşmən bizi silsilədə gördü. Həmən yerlər bugünkü gün gözümün qabağındadır. Və ilk iki mərmi düşdü yaxınımıza, bir 50-60 metr yaxınımıza eyni anda. Artıq düşmənin hardansa bizi müşahidə etdiyini bildik. Silsilənin müəyyən bir arxaya çəkilərək arada sel dərə yatağı əmələ gətirmişdi. Dar və bir metr yarım, iki metr dərinliyi olardı. Gəldik orada yerləşdik ki, artilleriya mərmilərindən qorunmaq üçün öz heyətimizlə bir yerdə, az bir heyətlə, döyüş yoldaşlarımla. Günorta saat 4-ə qədər həmən yer artilleriyadan vuruldu. Bugünkü gün həmən yerə getsək, mən istənilən adama sübut edə bilərəm ki, ora yüzlərlə mərmi düşüb. Orada mərmilərin izləri yəqin ki durur, çünki əkilməyən, insan ayağı dəyməyən bir yerdir. Səhər saat 8-dən günorta 4-ə qədər, axşama doğru, ora demək olar ki, bir top batareyası, bir 5 dənə, 6 dənə top müəyyən istiqamətlərdən dayanmadan 1 dəqiqə, 2 dəqiqə ara ilə bir atışlar elədi. Amma heç birimizə heç bir şey olmadı. Şükürlər olsun Allaha. Həmən sel yatağının sağ-sol istiqamətlərinə mərmilər düşür, bir dənə yatağa düşmür. Yatağa düşsə, üzərimizə düşəsin də o cığıra. Saat 4-də atışlar səngiyəndən sonra bizə məlumat gəldi ki, komandirimizə rabitə ilə, bəs Naxçıvan heyətindən də bizlə bir yerdə döyüşən yoldaşlar olub. Bəs Naxçıvan heyətindən 12 nəfər sizin dəstəyə bərpa üçün, dəstənizin bərpası üçün köməyə döyüşçülər verilir. Onların müəyyən yola heyət göndər və onları bizdən təhvil alsınlar sizin heyətə qarşısın. Mən və 2 dənə döyüş yoldaşım dəstə komandirimizin göstərişi ilə həmən mövqeydən çıxaraq əkin sahəsinin içi ilə verilən koordinata hərəkət elədik və 12 nəfər heyəti qarşıladıq və həmən vaxtı mənim o vurğuladığım zabitimiz var. Lap 2014-dən bir yerdə xidmət elədiyimiz. Bu gətmişdi həmən şəxsiyyəti Kamazlı. Bir dənə belə qab verdi. İçində heyvanın ətini pörtləmə eləmişdilər. Yəni əllərindən gəldiyi qədər partiyaya pükmüşdü. Dedi Əskərov, bunu da götür. Yəni hörmət qoyan yoldaşlarımızdan idi, döyüşçülərimizdən idi. Bunu da götür, yoldaşlarınızla yiyərsin. Bunu gətdim, orada betonlar var həmən yerdə. Ferma olub, səhv eləmirəm, məsələn, köhnə Rusun vaxtından ora və semiçqalıq əkilmişdi çökəkliklərdə. Gətirdim betonun yanında bir yerdə saxladım ki, bəs geri çəkiləndə buradan çəkiləcək təbii ki. Hamımız bundan bitkə yiyə bilək. 12 nəfər heyəti təlimatlandırdıq, ən yaxın ara məsafəsi 30 metr açmaqla arxamızda. Qabaqda birinci mən hərəkət elədim, ortada bir döyüş yoldaşım, arxada, tam arxada bir döyüş yoldaşım. 12 nəfər də bizim aralarla ara məsafəsini açaraq 25-30 metr məsafədə hərəkət edildi. Hardansa yenə düşmən, o kariyel dediyim yüksəkliyin arxası qırmızı bazara tərəf silsilədir. Çox güman ki, həmən silsilələrdən görürdülər. Artilleriyanı yönləndirdilər, bizi bir xəttə gördülər, əkin sahəsinin içində üzərimizə və bu zaman
hamımız yerə sipər olduq bir xəttdə, nə qədər atırlar atsınlar. Yəni tam yaxın 5 metrə düşməsə bir şey olası deyil, uzanmış vəziyyətdəyik. Bir yarım saat dayanmadan artilleriya atışına tutdular bizim 15 nəfər heyəti. Uzanmışıq yerə, gözləyirik də, ancaq mərmi gəlir keçir soluma, baxıram bir 50 metr soluma. Eyni bir, elə təsəvvürlə bir 5 sot bir yerə, bütün mərmilər eyni yerə düşür. Və sağımızda əkin sahəsində yüngük meyillilik var. Meyilliliyin arxasında üzərinə düşür. O meyilliliyi keçsə bir 25 metr bizim üzərimizə düşər. Keçəndəki bir 50-60 metr keçir, 30-35 metr sağımız, soluma düşür. Hamımızın bir xəttdəyik. Amma cəmlənmiş bir yeri vururlar. Bir 50'ye 60'a yaxın ora top mermisi düşdü. Partlayışlarından bilinir ki, minamiyotdur mu, 62'lik, 82'lik və yaxud 120'lik. Yəni topla olan atışlardır 10 km, 12 km dərinlikdən, 8 km dərinlikdən. Heç birimizə xoşbəxtlikdən heç bir şey olmadı. Ya hava qaralmağa doğruydu. Bizə Zoğalbulaq kəndidir, səhv eləmirəmsə. O istiqamətdə həmən kəndə hərəkət əmri gəldi. Həmən mövqeydən çıxaraq bizim nəzarət eləyəcəyimiz yol hal-hazırda Füzulidən Qırmızı Bazar istiqamətinə gedəcək bir yoldur. O asfalt yol hal-hazırda da yəqin ki durur və orada bir kənd var idi yolun sağ istiqamətində, silsilənin aşağısında. Bir yüzə yaxın düşmənin eyni qaydada tikdiyi evlər, məktəb, baxça belə bir şeylər var idi. Biz həmən yolu nəzarətdə saxlamağa artıq ehtiyac olmadığını yəqin ki komandirəmiz qərarlaşdırdı. Bizi kəndə doğru yönləndirdilər, koordinat verdilər, hərəkətə başladıq. O yolun üzərində ilk dəfə rəhmətlik Şıxəliyev Farizlə, ilk dəfə yox, bir 10 gün olardı ki görmürdük bir-birimizi. O yolun üzərində gördüm sanitarka ilə qabağımızdan gəlirlər. Xırrıq bir yoldu, enli bir yol idi. Düşmənin müəyyən texnikaları orada yolun qırağında qoymuşdular. Təzə texnikalar qaçıb getmişdilər. Bizdən qabaq həmən kəndin yolun sağ-sol istiqamətində hücumlar olmuşdu. Bizim yoldaşlar artıq ora hücuma keçmişdilər o kəndə. Və yaralılarımızı təxliyə edirdi. Saxlada görüşdü, bir dəqiqə sizdə salamatçılıqdır mı? Bəli. Hərəkətə davam elədilər və sanitar sürücüsü bir yerdə şəhid oldular miniyat düşərək texnikada Xocavəndin kəndlərindən birində ayın 23-24-ü səhv deyərəm meşəli ərazilər idi. Yəni adam sevinir uzun müddət görmədiyi yoldaşını görəndə, yəni ürək istədiyi yoldaşı görəndə sevinirsən ki, şükür sağdılar. Hərəkət elədik kəndə, kəndin daxil olanda artıq gördük kənddə döyüşlər gedir. Sağ istiqamətində yüksəkliklərdə bizim bir bölməmiz döyüşür. Sola doğru açıldıq, yüksəkliyə qalxdıqda orada da bir heyətimiz yerləşmişdi. Həmən mövqe elə bir mövqe idi. Aşağıda kənd Zoğalbulaq kəndidir, nəsə belə bir kənddir. Solda isə azıq kəndi deyirlər, azıq deyilən bir yerdir, yerləşir. Ərazi tam meşəlik başlayır, sıx meşəlik başlayır. Həmən mövqeydə yerləşdik yüksəklikdə və səhər saat 10-da hərəkətə başladıq. Gecəni orada yerləşdik, mühafizəni götürdük, kəndin sol istiqamətinin mühafizəsini götürdük. Səhər saat 10 radələrində bizim orada olan heyətimiz yolla, meşə yolu ilə hərəkətə başladılar və bir saatdan sonra biz həmən yolla hərəkətə başladıq. Hərəkət zamanı 2 km meşənin içinə doğru hərəkət eləmişdik, bəlkə də az. Bizim bizdən qabaq keçən yoldaşlarımız təhlükəsiz keçmişdilər, amma bizim şəxsiyyətin sayı az olduğuna görə həmən meşədə düşmən bizə pusqu atdı. Meşə döyüşü həqiqətən çox çətindir. Açıq ərazidə görürsən, düşmənin hərəkətini müşahidə edirsən, ona görə tədbirlər alırsan. Ancaq meşəlikdə düşməni görmürsən, hansı manevrlar etdiyini görə bilmirsən və döyüş çətinləşir. Bir 20-30 metr qarşıdan düşmən bizim üzərimizə şok atış elədi.
10-15'ə yaxın şəxsiyyət. Ani olaraq sağ-sol istiqamətlərə açıldıq. Atış eləmədik. Öz biz sadəcə mövqeyləndik. Düşmən atış elədi, dayandı. Bizi təbii ki, tam şəkildə görməmişdilər. Amma meşədə yarpağın səsindən, ayağımızın səsindən və hərəkəti hiss edirsən da, sakitçilik, hiss edirsən ki, hərəkət var. Onlar kör-körayına atışlar eləmişdilər. Yol üzərində sağa-sola doğru yerləşərək düşmənin yerləşməsi, bizə ateş açmağı sağdan, sağ qarşıdan olduğu müəyyən olundu və mənim olduğum şəxsiyyətin 6 nəfəri, bir yerdə xidmət elədiyim yoldaşlardan 6 nəfər və Naxçıvandan bizə gələn yoldaşlardan 8-10 nəfər sağ istiqamətdə meşənin içindən açıldıq bir xətt açılaraq. Səssiz, bacardığımız qədər səssiz düşmənə yaxınlaşaq, gördüyümüz an atışları eləyək. Və bu plana uyğun olaraq hərəkət elədik. 15-20 metr məsafədən artıq düşmən bizim ağaçların arasında, kolların arasında yaxınlaşmağımızı hiss eləyib atışlar ateş açdı üzərimizə. Burada yəni ətrafında güllələr dəyir, ağaç qırılır, budaqlar qırılır, uzandıq yerə. Hərəmiz bir mövqeyiz, yəni yerləşdik. Uzandığım mövqeydən görürəm ki, 10-15 metr məsafədə birinci biz də düşmənə qarşı şok atış elədik. Atışlar dayandı düşmən tərəfindən də, biz tərəfindən də. Görürük ağaçların arasında, yəni mən olduğum yerdən görürəm ki, meşə torpağı qazılıb, torpağın altı ağdır, sarı torpaqdır. Yəni torpaq çevrildiyinə görə, qazılıb ətrafa töküldüyünə görə o ağartılar hiss olunur ki, bunlar səngər kimi qazıblar və meşədə kəsdikləri ağaçları onun üzərinə bərkidiblər. Yəni, əvvəldən bu mövqeylər qazılıb, hazırlanıb, planda olmuş bir şeymiş. Mən, yəni atışlar dayananda düşmənin rabitəsində arxadan qarşımızdakıyla danışanın səsini eşidirdi. Yəni, rabitədən onun bağırmağı, bunların onlara da bağırmaqları, yarı öz dillərində, yarı uruç dilində bağırmaqlarını hiss edirdim. Bugünkü gündə yoldaşlara deməmişəm, orada bizim üzərimizdə olan zabit, hal-hazırda xidmətdə olan bir-iki atış elədi. Tək-tək atışlar. Düşmə bağırırdı snayper. Amma bizdə snayper yox idi, tüfəng yox idi, snayper tüfəngi. Avtomatdan tək atışlar edirdik və mən hərəkəti ağaçların arasından başladılar. Birinci oradan səs gəldi ki, qranat, qranat, biri qayıtdı Uminiya, yəni məndədir və 30-40 saniyədən sonra başladılar hər 10 saniyədən bir qranat tullamağa. Meşəli ərazi məsafə 15-20-30 metr bu ərazi məsəl şeydir olar. Qranat atırlar meşədə üzərimizə, ağaçlar qoymaz təbii ki, o çox üzərimizə gəlsin. Hamımız da mövqeylənmişik ağaçların sağında, solunda. Yəni, qranatın bizə heç bir təhlükəsi yox idi. Elə hiss elədim ki, yəni, qarşıdan qalxıb atmağını ağaçların arasından, yarpaqlardan bunu hiss edirəm. Çünki torpaq çevrilib, artıq yer olaraq dəqiq görürəm oranı.